Dəmiryol stansiyasında üzərində tapanca gəzdirən şəxs saxlanılıb. Nəqliyyatda Baş Polis İdarəsinin Dəmiryol Nəqliyyatında Polis İdarəsinin Cinayət Axtarış Şöbəsinin əməkdaşları tərəfindən keçirilmiş əməliyyat axtarış tədbirləri zamanı paytaxt sakini, əvvəllər məhkum olmuş Şahin Sadıqov Bülbülə Dəmiryol stansiyasının ərazisində saxlanılıb. Dəmiryol Nəqliyyatında Polis İdarəsində Şahin Sadıqovun üzərində aparılan axtarış zamanı ondan bir ədəd Makarov konstruksiyalı tapanca, həmin silaha məxsus bir ədəd sandıqça və 3 ədəd patron aşkar edilərək götürülüb. Tapancanı götürdüm, qoydum belimə, götürdüm, gəldim Bülbüləyə. Bülbülədə də polis mənə yaxınlaşdı, şübhəli şəxs kimi idarəyə gəldi. İdarəyə də gəldi, üstümdə idi deyə çıxdı üstümdə. Dəmiryol Nəqliyyatında Polis İdarəsində Şahin Sadıqovun üzərində keçirilən şəxsi axtarış zamanı onun şalvarın bel hissəsinə keçirdiyi bir ədəd zavod üsulu ilə hazırlanmış 9 mm kalibrli Makarov konstruksiyalı bir ədəd odlu silahı hesab edilən tapança və tapançanın sandıqçasına yerləşdirilmiş döyüş sursatı hesab edilən 3 ədəd patron aşkar edilərək götürülmüşdür. Faktla bağlı Dəmiryol Nəqliyyatında Polis İdarəsinin İstintaq və Təhqiqat Bölməsində Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 228.1-ci maddəsi ilə cinayət işi başlanmışdır. Cinayət işinin istintaqı zamanı Şahin Sadıqovun odlu silahı və döyüş sursatlarını hardan əldə etməsi, o cümlədən həmin odlu silahla hər hansı bir cinayət törədib-törətməməsi aydınlaşdırılacaq.